Məktəblinin dostu layihəsi çərçivəsində keçirilən basketbol turniri yekunlaşıb. Turnir məktəblinin dostu layihəsinə daxil olan 12 məktəb və 200 nömrəli məktəb liseyin yuxarı sinif şagirdlərindən ibarət basketbol komandalarının iştirakı ilə həyata keçirilib. Hər birində 3 komanda olmaqla 4 qrupun mübarizə apardığı turnirin qrup oyunlarına 16 may tarixində start verilib. Yarımfinal mərhələsində Bakı şəhəri 3 nömrəli tam orta məktəblə 47 nömrəli tam orta məktəb, 14 nömrəli tam orta məktəblə 45 nömrəli tam orta məktəbin komandaları qarşılaşıb. Nəticədə 45 və 47 nömrəli tam orta məktəblər final mərhələsinə vəsiqə qazanıb. Yekun tədbirdə final oyunu ilə yanaşı 3-cü yer uğrunda yarış da gerçəkləşdirilib. Turnirin keçirilməsində əsas məqsəd məktəblilərin basketbol idman növünə marağını artırmaq, faydalı vərdişlərin aşılanmasını təbliğ etmək, eləcə də yeniyetmələrin sağlam böyüməsini və asudə vaxtının səmərəli təşkilini təmin etməkdən ibarətdir. Tədbir Bakı şəhəri 20 nömrəli məktəb liseydə başlayıb. Tədbirdə məktəbinin dostu layihəsinin rəsmi nümayəndələri, idman mütəxəssisləri, məktəb direktorları, eləcə də şagird və müəllim heyəti və çoxsaylı azərkeşlər iştirak edib. Final oyunu Bakı şəhəri 45 nömrəli tam orta məktəbin qələbəsi ilə başa çatıb. Bakı şəhəri 47 nömrəli məktəb 2-ci, 14 nömrəli tam orta məktəb 3-cü və 3 nömrəli tam orta məktəb 4-cü yerə çıxıb. Oyunun bütün iştirakçıları sertifikat və medalla mükafatlandırılıb. Qalib komanda isə kubokla təltif edilib.